Asiman Abdüləliyeva Şamaxının ən ucqar dağ kəndi olan Laləzarda müəllim kimi fəaliyyətə başlayıb. Salam, nənə. Qəhrəmanımız Bakı Dövlət Universitetinin Azərbaycan Dili və Ədəbiyyat Fakültəsini bitirib. Buranı məhz özüm istəyərəkdən seçdim. Yəni, heç kəsin seçimi olmadı. Yəni, məhz özüm istəyərək seçdim Şamaxının Laləzar kəndini. Nə bilim, müəllim üçün məncə uzaq, yaxın heç bir fərqi yoxdur da. Yəni, istər Bakı olsun, istər dağ bir kəndi olsun. Müəllim əsas öyrətməyi, öyrənməyi, öyrətməyi öyrətməlidir şagirdlərə. Onun üçün kənddə artıq ev də ayrılıb. Asiman müəllimə şəhərdən gəlmə bir müəllimədir, gənc müəllimədir. Mən çalışdım ki, ona ev şəraitini yaratdım, evlə təmin elədim. Hər köməkli nə lazımdırsa mən ona hamısını təşkil elədim. Şagirdlər isə onu ilk gündən çox seviblər. Bu günlərin bizim sevincimiz işıqatdır. Ona görə ki, bu günlərin bizim yeni məktəbimiz açılışı, həm də yeni Azərbaycan Dil və Ədəbiyyat müəlliməsinin gəlməsidir. Ona uğurlar arzu edirik.